bir çətinliyin öhdəsindən gəlməyi bacarıram. Səmimiyyətindən bu artıq istifadə edir. Bu şöhrət, bu hörmət başımı gicəlləndirmir. Mən təəssüflənirəm ki, yəni bu sahəni gələmə seçməzim. Ayaq üstə dura bilirəm, başımı gicəlləndirmir. Öz həyatlarıdır, öz seçimləridir. Mən olan həyatına qərar verə bilərəm, nə məsləhət görə bilərəm. Çox güclü qızam, özüm-özümdə çox qiymətləndirirəm. Ulduzların son yenilikləri bu axşam saat 21:45-də ARB-də.